Yasin surəsinin təfsirini inşallah davam edirik. İnşallah bu gün bir ayə oxuyacaq, onun haqqında davam edəcək inşallah. Ayə bundan ibarətdir ki, deməli Yasin surəsinin 59-cu ayəsidir. Bismillahirrahmanirrahim. Vamtazul yevma eyyuhal mücrimun. Mənası bundan ibarətdir ki, bu gün ayrılın ey günahkarlar. Günahkarlara aid olan xitabdır. Biz əvvəlki ayələrdə cənnət əhli haqqında danışmışdıq. Cənnət əhlinə şövq verici, qürur verici, sevindirici əhvalından danışmışdıq. Onlara verilən nemətlərdən, onların cənnətdə olmasından, onlara Allah Təala tərəfindən salamın xitab olunacağından bəhs etmişdik. Bugünkü ayə və bundan sonraki ayələr əsasən cəhənnəm əhli haqqında olacaqdır. Bu ayədə Allah Təala alçaldıcı şəkildə günahkarlara xitab eləyir. Qiyamətin günündəki xitaba, olunacaq xitaba işarədir. وَمْتَازُلْ يَوْمَا اَيُّهَا الْمُجْرِمُونَ Ey mücrimlər, yəni günahkarlar, bugün ayrılın. Bunun bildiyiniz kimi ayədən də, tərcüməsindən də məlum olur ki, bu günahkarlara olunan xitabdır. Günahkarlara xitab olunacaq. Yəni, siz ki, günahkarlara, təbii ki, siz deyəndə günahkarlara xitab olunur. Siz ki, bu dünyada möminlərin arasında girib gizlənmişdiniz. Özünüzü mömin cildinə salmışdınız. Onların abır və heysiyyətindən istifadə edirdiniz. Onların sırasına girib hörmət qazanmışdınız. Onların arasına daxil olub bir şəxsiyyət formalaşdırmışdınız. Ey günahkarlar, bugün ayrılın o möminlərdən. Açıq-aşkardır ki, İslam üçün, dinimiz üçün kafirdən daha təhlükəli münafiqlərdir. Çünki kafir öz küfrünü açıq-aşkar göstərmişdir, bildirmişdir. Düşmənçilik açıq-aşkardır. Amma münafiqin düşmənçiliyi, münafiqin nifaqı, münafiqin təhlükəsi pərdə altındadır. Özü quzu libası geyinib, quzu dərisinə bürünmüş qurtdur. Ona görə də bu dünyada möminləri ayırmaq çətin bir şeydir. Ümumiyyətlə, tövsiyə də olunmayıb ki, bir şəxsin möminliyin sual altına alasan, şübhə altına alasan. Çünki hədisdə var ki, Allah Təala öz dostlarını xalqın arasında gizlətmişdir. Cəmaatın arasında gizlidir Allahın dostları. Ona görə də bu günləri bizim üçün çətindir ki, kim mömindir, kim sən möminə münafiq adı qoya bilməzsən. Çünki səndə o ayırmaq qüdrəti yoxdur. O ayırmaq qüvvəsi yoxdur. Sən ayırasan ki, bu mömindir, bu qeyri-mömindir. Onun üçün sən gərək onun, belə deyək, daxilinə girib baxasan. Bu dünyada məsəl üçün duzla şəkər bir-birinə oxşuyur. Uzaqdan baxanda çox da bəlli olmur. Onun gərək bəzən yaxınlaşıb dadına baxasan ki, sən onu ayırd eləyə biləsən. Bu dünyada da möminlərin münafiqlərin belə deyək, o bizdə o dada baxmaq, dırnaq arası olaraq dada baxmaq qüvvəsi bizdə yoxdur. Bəzən münafiq öz münafiqliyin bildirənə qədərdir təbii ki. Amma bəzən elə münafiqlər olur ki, mömin cildinə girib, onları ayırmaq mümkün olmur. Ona görə də Allah Təala günahkarlara qiyamətin günündə xitab edir ki, bu günləri, ey günahkarlar, siz möminlərdən ayrılın. Allah Təala niyə ayrılmağı buyurur? Çünki möminlə münafiq, möminlə kafir, iman gətirənlə iman gətirməyən eyni deyil. Allah Təala Sad surəsində buyurur ki, Əm nəcəlul ləzīnə əmənu və amilus salihət kəl-mufsidinə fil-ərd Əm nəcəlul müttəqinə kəl-xüccər Allah Təala sual edir. Biz heç iman gətirib yaxşı işlər görənləri yeryüzündə fitnə fəsad törədənlərlə tay tutarıqmı? Eyni tutarıqmı ki, onlar iman gətiriblər, onlar
əməl-i salih iş tuturlar, bir tərəfdə də fitnə-fəsad törədənlər. Biz onları eyni tutarıqmı? Təbii ki, yox. Və yaxud da təqvalı olanlarla, Allahdan çəkinənlərlə günahkarları eyni tutarıqmı? Təbii ki, eyni tutmarıq. Allah Teala bu ayədə möminlərin, günahkarların möminlərdən ayrılacağı xəbərin verir, məlumatı bizə çatdırır. Bir mənası da vardır bu ayənin. Bu ayənin mənalarından biri də budur ki, günahkarların möminlərdən ayrılmasından əlavə, günahkarların günahkarlardan ayrılması da var. Çünki qiyamət günündə ilahi əzab ki baş verəcək cəhənnəmdə, günahkarlar bir-birindən ayrılacaqlar, bir-birinə eyni yerdə olmayacaqlar. Niyə görə? Günah cəza aldığı cəhdə belə, aldığı vaxta belə tək tənha olacaq. Onlara olan əzablardan biri də tənhalıq əzabıdır. Nigarançılıqlar olacaqlar onların. Təsəvvür edin, insan ictimai bir varlıqdır da, elə deyilmi? İnsan topluma meyilli bir varlıqdır. Yəni, ictimai olsun, insanlarla bir yerdə olsun, iç-içə olsun, bu cür nə varlıqdır. Amma tək qaldığı vaxt bir dərdi olmasa belə, bir çətinliyi olmasa belə, tək qalanda insan sıxılan bir varlıqdır. O nicarancılığı çəkən bir varlıqdır. Ona görə ümumiyyətlə tövsiyə olunub ki, insan tək qalmasın. Tək qalmasın, tək yaşamasın. Hətta tək çörək yeməsin. Tək yemək yeməsin. Allah dostları, peyğəmbərlər tək yemək yeməzdilər. Kimlənsə mütləq şəkildə qarşı-qarşıya oturub çörəyin paylaşardı. Ona görə buyururlar ki, hansı süfrə daha xeyirlidir? O süfrə ən xeyirlidir ki, ən çox əl uzadılan süfrə ən xeyirli süfrədir. Yəni, kimin süfrəsinə ən çox əl uzadılır, oradan istifadə olunursa, o ən xeyirli süfrədir. Ona görə də tənha qalmaq, təsəvvür bir adamın dərdi, səhəri, bir nicarançılığı yoxdur, tənhadır, yenə nicarandır. Çünki xoş günüdür. Yəni, məsəl üçün, varı dövləti, heç bir problemi yoxdur, varı dövləti, hər şey yerin, amma tənhadır. Ona görə tənhalıq özü də bir dərddir. Tək olmaq özü də bir dərddir. Amma bir də var, bir adamın dərdi var. Bir adam çətinlikdədir, tək qalması qat-qat çətinləşir. Bir adam da təsəvvür edin, cəhənnəmdədir, cəza alır. Onun kimi cəza alan da yoxdur. Onun kimi əziyyət çəkən də yanında yoxdur. Başqa bir yerdə var. Amma bir yerdə yanında özü kimi də olsa, yəni biraz təskinliyi olar. Allah Teala insanları elə cəzalandıracaq ki, qiyaməti günündə bu dünyada etdikləri əməllərə görə. Bəlkə ailədə biz qeyd eləmişik ki, insan ancaq qiyamətin günündə etdiyi əməlin əvəzini alacaq. Onun müqabilini alacaq. Allah Teala durub bizə zalim deyir ki, nəuzubillah bizə zülm eləsin, əziyyət eləsin. İnsan etdiyinin əvəzi bu dünyada, o qiyamətin günündə, bu dünyadakı aralarına girmişdi ki, möminlərin, o möminlər sayəsində izzət tapmışdılar. Bəzən olur da, insandır, heç bir şəxsiyyət yoxdur. Heç bir dəyəri yoxdur. Gəlir, dəyərli olan möminlərin yanında hörmət qazanmaq üçün. Var belə insanlar. Şəxsiyyəti zəif insanlardır. Hörməti olmayan insanlardır. Gəlirlər hörmətli insanların, möminlərin o şərəfindən, izzətindən istifadə edərək dəyər qazanmağa. Bəzən niyə görə deyirlər ki, məsəl üçün, filan kəs namaz qılandı, üzr istəyirəm böylərimizdən, sizlərdən, filan kəs namaz qılandı, min hoqqadan çıxır. Filan kəs məsəl üçün mömindir, filan günahları edir, filan fitnə fəsad işləri görür. O əslində mömin deyil. Hədisdə var ki, sən əmanətdar heç vaxt xəyanət eləməz. Sən əmanəti xəyanətkara vermisən. Əmanətdar insan xəyanət eləmir. Mömin xəyanət eləmir. Sən əmanəti yanlış şəxsə vermisən. O gəlir, alimlərin birinə deyirlər ki, filan kəs din tələbəsidir, oğurluq eləyir. O deyir ki, xeyr, o din tələbəsi oğurluq eləməz. Oğru din tələbəsinin cildinə girər. Oğru möminin cildinə girər. Mömin şəxsiyyətli olar. Bir hansı bir mömin şəxsiyyətsizdir? Xeyr, mömin şəxsiyyətsiz ola bilməz. Şəxsiyyətsiz mömin cildinə girə bilər.
Yalancı mömin cildinə girə bilər. Münafiq mömin cildinə girə bilər. Olmasa, yəni heç kim deyə bilməz ki, filan kəs mömindir, filan pis işləri görür. Allah bizləri həqiqi möminlərdən qərar versin inşallah. Allah Təala bizləri cəhənnəm odundan, cəzasından qorusun. Allah Təala bizləri bu xitaba müxatəb olan şəxslərdən yox, möminlərdən qərar versin inşallah.